Yaxşı. 6 nəfərlik Gəncədən qonaqlarımız gəlib. Buradan da Gəncəyə salamlar olsun. Gəl bura. Bax, Asatrinin hər şey bir qısoqdan. Krevetkanın lüləsi, özü. Burada da gördüyünüz kimi kuzin karekası, məqti, semiskası, hər şey 6 qısoqdan. Her şey kusop kusop. Yani partiya partiya çekecek. Dalıyca 10 dakikadan sonra başkaları. Bak, asaterinlerimiz de görsen xına kimi kızarıb. Bak, doğuşanları çek o tarafta. Kim deyər ki, kebabı niyə üstündə düzlüyür o? Yazın komentə. Ürəyinizi paylaşın. Üçüncü kebabımız gəlir. Bizdə hər ətə özünə aid perpravalar. Soçnı. Hər şey isti-isti kusok-kusok. Görürsən, soku axır. Mənzərəmiz də çəkir. Hər şey soçnu. İsti-isti. Siz haradasınız? Gəlin sizə də xidmət edək öz işimizlə. Yaxın edəm. Haradasınız?